Nərimanov rayonunda bina sakinləri səhərlərini tüstü ilə açıblar. Buna səbəb isə yaşayış binasında baş verən yanğındır. Paytaxtın Nərimanov rayonu Maqsud Əlizadə küçəsində yerləşən 16 mərtəbəli binada yanğın hadisəsi baş verib və nəticədə, yəni mənzərədən də aydındır ki, binanın ən son mərtəbəsinə qədər tüstü yanıq izləri var və qısa qapanma, nasazlıq binanın şaxtasında yaşanıb. Qaçdıq, qapını açmağa çalmadık. Açdıq, acı tüstü, zəhər. Qalmağa şərait yoxdur, yəni suyu yox, qazı yox, işığı yox, heç bir lift işləmir, heç bir qalmağa mümkündür. Fikirləşir ki, harasa bir yerə daşına bilsək, daşına. Səhər saatlarında baş verən yanğın nəticəsində 5 ədəd sayğac liftin idarə etmə lövhəsi və binanın qarajında dayanan Mitsubishi markalı minik avtomobilinin ön hissəsi yanıb. Yanğın zamanı şaxtada tüstü və zəhərli qazlar sürətlə yayıldığından Əraziyyə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə bölmələri cəlb olunub. Yanğın mənzillərə keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Təhlükəsizlik tədbirləri çərçivəsində Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən 10 nəfər bina sakini təxliyə olunub. Yanğın nəticəsində 16 mərtəbəli yaşayış binasının şaxtası boyunca 51 paqometr elektrik kabeli, 16 ədəd plastik şaxta qapısı, 15 ədəd qoruyucu açar və liftin idarə etmə lövhəsi yanıb. Mənzillər yanğından mühafizə olunub. Təxliyə edilən sakinlər arasında tüstüdən zəhərlənənlər də olub. Bir nəfər kliniki tibbi mərkəzə aparılıb. Nərimanov rayonu ərazisində baş vermiş yanğın zamanı tüstüdən zəhərlənmə ilə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə daxil olan vətəndaşa ilkin tibbi yardım göstərilib, vəziyyəti stabil qiymətləndirilib və evə buraxılıb. Yaşayış binalarının şaxtalara adətən qaz, su, internet, elektrik və su boruları kimi infrastruktur xətləri üçün istifadə edilir. Baş verən yanğın bu xətləri zədələdiyindən sakinlərin əksəriyyəti binanı tərk edib. Rəqsan İbrahimzadə, Şamo İsmayılov, ARB Xəbər.